Dərmansız müalicə, cinsi zəiflikdə erkən boşalmada və xroniki prostatdə dərmansız müalicə mövzusundan olub. Deməli, ultrasəslə müalicədən söhbət gedir. Buna HIFU da deyirlər, yəni yüksək intensivli, deməli, fokuslaşmış ultrasəs cihazının təsiri ilə deməli, cinsi orqanda, prostat vəzidə, aralıq nahiyəsində, kiçik çanaq əzərlərində qan dövranının yaxşılaşdırılması. Yüksək intensivli fokuslaşmış ultrasəs, deməli, ultrasəs dalğasıdır və 20 Hz-dən yuxarı olan səs dalğasının təsirindən, 20.000 Hz-dən yuxarı olan səs dalğasının təsirindən prostat vəzidə, deməli, kavitasiya effekti yaranır. Kavitasiya effekti nədir? Bu kavitasiya effekti ultrasəsin təsirindən toxumalarda əmələ gəlmiş kiçik mikroqabarcıqlar, hava qabarcıqlarıdır ki, bunlar yüksək qızma baş verir həmin vəzidə və bunların təsirindən yüksək qızma baş verir. Bu istiliyin əmələ gəlməsinin nəticəsində deməli, cinsiyyət orqanlarında prostat vəzidə yumuşalma, qan dövranının yaxşılaşması, temperaturun artması nəticəsində xroniki iltihab prosesi varsa, onun aradan qalxması baş verir. Həmçinin əlbəttə fokuslaşmış ultrasəsin təsirindən prostat vəzidə olan kalsinatlaşmış, fibrozlaşmış yerlər də deməli, yumuşalmağa başlayır və həmin yerlərdə sağlam toxumaların inkişafı stimullaşır, əmələ gəlir. Ümumiyyətlə, bu terapiyaların nəticəsində cinsiyyət orqanlarında proses qan dövranı yaxşılaşdırdığına görə deməli, cinsiyyət orqanlarında dayanıqlı ereksiyanın yaranması, cinsi zəifliyin aradan qalxması, erkən boşalma halının aradan qalxması kimi hallar baş verir.